Yuxuda polis görmək, yuxuda polis görmənin müxtəlif mənaları ola bilər. Yuxuda polis görmək anlayışı olduqca geniş bir anlayışdır. Yuxuda görülən polis böyük bir işin sizə tapşırılacağına işarədir. Bu bir dövlət vəzifəsi də ola bilər. Polis görmək gücü təmsil edir. Yuxuda görülən polis cəsarəti də təmsil etməkdədir. Bəzi yuxu yozmalarına yuxuda görülən polis kədərin bir xəbərçisi olaraq ifadə edilir. Yuxuda polisin görüş şəklinə görə yozmaları yuxuda polis olmaq, yuxuda bir adam polis olduğunu görürsə, bu yuxu onun üçün xeyirli bir şəkildə yozular. Ümumiyyətlə, yuxuda polis olduğunu görmək vəzifə sahibi olmaq mənasını verməkdədir. Yuxuda polis görmək, yuxuda polis görmək ümumiyyətlə ətrafınızda sizin kimi olmağa çalışan müxtəlif rəqibləriniz olduğunu göstərər. Bu vəziyyətdə yuxuda polis görmək rəqiblərinizin çox olduğunu işarə etməkdədir. Yuxuda polis tərəfindən həbs olunmaq bir adam yuxusunda bir polis tərəfindən həbs olunduğunu görürsə, bu adam ətrafında dostdan çox düşmən olduğunu anlamalıdır. Həbs olunmaq ətrafındakı düşmənlərin varlığını işarə edər. Bu vəziyyətdə adamın ətrafında olan düşmənləri tərəfindən böyük zərərlər olacağına yozulmaqdadır. Yuxuda polis olub birini tutmaq, yuxuda bir adam özünü polis paltarları geyindiyini görüb birini tutmağa çalışırsa, bu yuxu sahibi üçün fərqli fikirlərə yozula bilər. Əgər adam qarşısında olan günahkarı tutaraq həbs edirsə, bu vəziyyətdə adamın ətrafında və ailəsinin içərisində müxtəlif düşmənləri olduğuna işarədir. Yuxuda polis tərəfindən tutulmaq bir adam yuxusunda hər hansı bir səbəbdən ötəri polis tərəfindən tutulduğunu görürsə, bu yuxu o adam üçün olduqca xeyirli bir şəkildə yozulmaqdadır. Yuxuda bir polis tərəfindən tutulduğunu görən biri ətrafındakı dostları və ailəsi tərəfindən çox sevilən biri olduğuna işarədir. Həmçinin sevincli bir xəbərə də işarədir. Yuxuda polis tərəfindən axtarılmaq adamın çətin bir dövrə girəcəyinə, problemlərdən heç cürə yaxa qurtara bilməyəcəyinə və dinciyinin qaçacağına işarə edər. Yuxuda polis çağırmaq iş həyatı ya da ailə həyatı ilə əlaqədar olaraq ortaya çıxan bir problemin qarşısında bəzi təcrübəli insanlardan kömək alınacağına, bunun nəticəsində pis vəziyyətdən qısa müddət içində xilas olacağınıza, dərdlərinizin bitəcəyinə yozulmaqdadır. Yuxuda polislər görmək həm iş, həm ailə və həm də təhsil mövzusunda çox xeyirli hadisələrlə qarşılaşılacağınıza, hər keçən gün daha xoşbəxt olacağınıza, çətin günlərin geridə qalacağına və subaysanıza yaxın müddətdə bir adam ilə evlənəcəyinizə yozular. Yuxuda polis öldürmək üst-üstə gələn problemlərdən və böyük maddi və mənəvi zərərlərdən ötəri çox narahat olacağınıza, gəlirinizin azalacağına, sevdiyiniz insanlarla mübahisə edəcəyinizə yozulmaqdadır. Yuxuda polis paltarı geymək yuxu sahibinin özünə uyğun bir iş tapdığına, bunun nəticəsində işsizlik və pulsuzluq problemlərindən xilas olacağına, gəlirli işlərə şərik olacağına, əlinə keçən qazancı daha da artıracağına və çətin bir dövr keçirən bir tanışına ya da qohumuna dəstək olacağına işarə olunar. Yuxuda polis deyə qışqırmaq birinin kömək nəticəsində yaxşı bir iş tapacağınıza, maddi vəziyyətinizin yaxşılaşacağına, şərikli işlərə girəcəyinizə yozulmaqdadır. Yuxuda qadın polis görmək yuxunu görən adamın işindəki nailiyyətlər səbəbilə çalışdığı iş yerində yuxarı vəzifələrə sahib olacağına, maddi cəhətdən bolluq yaşayacağına işarə etməkdədir. Yuxuda polis sirenasını eşitmək pis gedən işlərinizin birinin kömək nəticəsində düzələcəyinə, qısa müddət içində maddi vəziyyətiniz yaxşılaşacağına işarə etməkdədir. Yuxuda polis görmək və qaçmaq iş həyatınızda yüksək vəzifəyə gələcəyinizə, ancaq rəqibləriniz tərəfindən bu mövqeyinizin itiriləcəyinə və buna görə uzun bir müddət iş mövzusunda çətinlik çəkəcəyinizə yozular. Yuxuda polis dövmək iş mövzusunda yuxu sahibinin qazancının qat-baqat artmasına kömək edən birinin dəstəyə ehtiyacı olduğu anda sizin ona kömək edəcəyinizə işarə edər. Yuxuda polis papağı görmək ailə daxilində yaşanan mübahisələrin və problemlərin sona çatacağına, qazanc gətirəcək bir işdə yüksək bir mövqeyə çatılacağına işarə edər.